gəlirsə sizə, o duyğunu vaxtında, elə o anda yaşayıb buraxsanız, nə tənbəllik gələcəksə, nə qorxu gələcək sizə. Özünüzə icazə versəniz ki, o duyğunu yaşayıb, həzm edib keçirəsiniz, ötürəsiniz özünüzdən. Amma bir çox insan niyə ilişib qalır, niyə tənbəllik yaşayır, niyə motivasiyasız olur, niyə enerjisini qaldıra bilmir, niyə 3-cü həyat səviyyəsinə keçə bilmir, niyə yüksək o frekanslı dediyiniz duyğular var, onlara keçə bilmir. Çünki onların ötürücülüyü aşağıda o insanların. O insanlar nə edir? Bir duyğu gəldi, tıxıyırlar, bax belə sıxırlar o duyğunu, buraxmaq istəmirlər. Özlərinə icazə vermirlər. Niyə baş verir bu? Çünki rədd edilməkdən qorxuram, o duyğunu yaşasam. Atıram, misal verirəm. Tutaq ki, mən indi özümü günahkar hiss eləyirəm, pis hiss eləyirəm də, tutaq ki, günahkar hiss eləyirəm. Mən əgər günahkarlıq duyğumu həzm eləyə bilirəmsə, nə edəcəm? Oturub özümü, nə bilim, 1 saat günahkar hiss eləyəcəm, batacam onun ən dibinə, həzm eləyəcəm, ötürəcəm, çıxacam o duyğudan. Yenə deyirəm, Putin'də belə, nə bilim, Trump'da belə, prezidentlər, nə bilim, Beyoncé, Shakira, hamısında bütün bu duyğusal spektrum hamısında var. Bu naqillər, yəni ötürücülüyü olan, elektrik keçirən naqillər hamısında var. Sadəcə bizdən daha yüksək, daha yaxşı standartlarda yaşayan insanlar, daha enerjisi, voltajı yüksək olan insanlar duyğularını sıxıb saxlamırlar ki, sıxım saxlayayım onu. Çünki o sıxıb saxlayana qədər nə baş verir? O sıxıb saxlamağa bütün enerjin getdi. Sən sonra nə olur? Motivasiyasızlıq, vaxtın gedir, sürətli ola bilmirsən. Eyni anda bir neçə iş. Mənə məsələn soruşurlar, necə olur ki, məzun gününü keçirdin, sonra köçdün, sonra gəldin webinar keçirsən, sonra video çəkirsən, sonra post qoyursan, sonra story qoyursan, sonra podcast yazsan, sonra uşaqla gəzməyə gedirsən, sonra hətta çoxlu da yatırsan, coffee shop'a gedirsən, bütün gündə evdəsən, hamısını eyni anda həm tətildəsən, bunları necə çatdırırsan? Mən çatdırmıram. Sadəcə olaraq mən duyğularımın ötürücülüyünü artırmışam deyə belə olur. Yəni ilişib qalmıram bir duyğuda. Başa düşürsünüzmü? Bir şey gəlirsə onu o anda yaşayıram, dibinə düşürəm, buraxıram, ötürürəm, həzm eləyirəm. Ona görə də məndə əvvəl mədə problemləri var idi, həzm eləyə bilmirdim heç nəyi. Bunu öyrənəndən sonra duyğularımı həzm eləyib keçirməyə, duyğusal bagajım da həll olundu, auram da yüksəldi. Və yenə də deyirəm, duyğu gəldi, sıxıb saxlamağa emosiya xərcləmirəm. Sıxıb saxlayanda nə olur? Qorxmağa başlayıram, qorxu yaranır, motivasiyasızlıq yaranır, tənbəllik yaranır, bəhanələr yaranır, mənim həyatımın sürəti yavaşlayır. Mən isə seçirəm, bütün gələn nə duyğu varsa, hamısını bax belə evimin ən gözəl qonaqları kimi qarşılamağı, o duyğu gəlirsə qoy gəlsin, düşəcəm ən dibinə, çıxacam, amma tez çıxacam. Sıxıb saxlasam, özümü hiss eləsəm ki, sanki mən günahkar hiss eləsəm rədd edilərəm, bu nə duyğudur gəldi, amanın, yox bunu keçirməyim, ötürməyim, olmasın. Tənbəllik gəldi, qorxu gəldi, o gəldi, sıxıb saxlasam, bütün vaxtım, enerjim hamısı sıxıb saxlamaya gedir. Niyə? Çünki rədd edilməkdən qorxuram. O duyğunu keçirəndə qorxuram ki, birdən amandır kimsə bilər ki, mən belə bir duyğu keçirirəm. Amma əslində yox, sıxıb saxlamaq olmaz.